Atamın ölümünün səbəbi ağciyər iltihabı idi. Berlinə müayinə üçün gəlmişdi. Hər şey yaxşı idi. Sonra gözlənilmədən ağciyər iltihabı diaqnozu qoydular. Səbəbi məlum deyil, çünki bütün göstəricilər yaxşı idi. O koronavirustan hələ dekabrda sağalmışdı. Anticisimləri var idi. Bu barədə Tahir Salahovun qızı Aydan Salahova bildirib. O İtaliyadan gəldikdən sonra atası ilə danışdığını deyib. Mən onunla danışmağı bacardım. Dünən isə o sonda heç nə demədən bizi tərk etdi. Salahova qeyd edib ki, hazırda sənədləşmə və dəfin məsələsi həll olunur. Bununla Azərbaycan səfirliyi məşğuldur. Görkəmli Azərbaycan rəssamı Tahir Salahov ömrünün 92-ci ilində Almaniyada klinikada vəfat edib. Qeyd edək ki, xalq rəssamının bacısı Zərifə Salahova bildirib ki, xalq rəssamı 1-ci Fəxri Xiyabanda dəfn olunacaq. Artıq bu barədə Azərbaycan prezidentinin tapşırıqları var. Onun cənazəsi Bakıya gətiriləcək və 1-ci Fəxri Xiyabanda dəfn ediləcək. Allah rəhmət etsin.